Assalomu alaykum. Zudlik bilan texnikumni oldimda ostanovka do'koni sotiladi. Nabina texnikum. Texnikumni oldimda joylashgan. İçlərini bir xatır zətiş gərək. Dükanını kətdə yatıb sağalla. Yan tərəfində minə bir eşki var. Dükkanın bahası gelişilgen narxda satıladı. Yəsinin telefon nömrəsi 99'lık 956 29 29 qaytaraman 99'lık 956 29 29. Dükkan gelişilgen narxda satıladı. Kimni qızıqdırğan bolsa şu nömrəyə telefon edib çıxara bilərsiniz.